Şabranda stolüstü tenisi üzrə şəhərlər arası açıq birinciliyə yekun vurulub. Ümummilli lider Heydər Əliyevin 95-ci il dönümü münasibətilə keçirilən turnirdə ev sahibləri ilə yanaşı Bakı, Sumqayıt, Xaçmaz və Quba komandaları da mübarizə aparıb. Yarışda 100-dən çox yeniyetmə oğlan və qız qüvvəsini sınayıb. Rayonlarda birinci yerə çıxmışam və bugün də inanıram ki, bizim komandamız birinci yerə çıxacaq. Şabran komandası güclü komandalardan biridir. Mən bu yarışda da inanıram ki, birinci yerə çıxacağım. Mən dəfələrlə yarışlarda yer tutmuşam. Mən yığma komandanın üzvüyəm. İnanıram ki, bu yarışda da qalib olacağım. Yarışın yekununa əsasən daha yaxşı nəticə göstərən Sumqayıt stolüstü tenis komandası birinci yerə layiq görülüb. Şabranın həm oğlan, həm də qız komandaları ikinci, Bakı idmançıları isə üçüncü yerdə qərarlaşıb. Bu günlər burada iştirak edən idmançıların əksəriyyəti Respublika yığma komandasının üzvlərinin idmançılarıdır. Bildiyiniz ki, Respublikada da əsas sayılan komandalar Sumqayıt komandasıdır, Bakı komandasıdır və Şabran komandasıdır. İnanırıq ki, bu bugünkü gündə yarışda iştirak edən idmançılar artı deməli Respublika birinciliklərində öz qüvvələrini sınayacaqlar, mükafata layiq yerlərdən birini tutacaqlar. Turnirin sonunda qalib komandalar kubok, medal və diplomla mükafatlandırılıb. Elmar Əbülfətoğlu, Məhrən Feyzullayev, Şabran.